həftə sonları yatmaq ürək xəstəliyi riskini 20% azalda bilər. Yeni araşdırma həftə sonu yatmağın yuxu çatışmazlığı ilə əlaqəli riskləri azaltmağa kömək edə biləcəyini aşkar edib. Avropa Kardiologiya Cəmiyyətinin iclasında təqdim edilən nəticələrə görə həftə sonları yatan insanlar ürək damar xəstəlikləri riskini 20% azalda bilər. Tədqiqatda İngiltərədəki Böyük Britaniya Biobank bazasında təxminən 91 min insanın məlumatlarından istifadə edilib və həftə sonu yuxusuzluğun ürək xəstəliyi riskinə təsir edib etmədiyini qiymətləndirilib. Araşdırmaya görə həftə sonları ən çox təzminatlı yuxu keçirdiklərini bildirən iştirakçılar, həftə sonları yuxunu bərpa edənlər etməyənlərə nisbətən ürək damar xəstəliklərinə tutulma riski 20% azdır. Amerika Birləşmiş Ştatları Xəstəliklərə Nəzarət və Qarşısının Alınması Mərkəzlərinin məlumatına görə hər gecə 7 saatdan az yatan böyüklər ürək xəstəliyi, infarkt və insult kimi ürək damar xəstəlikləri riski altındadır.